Salam ey Başı dəyənəkli, qolları qandallı, ayağı çarıqlı Azərbaycan xalqı. Salamat olmağınızdan əmin deyiləm. Kanal 12-nin efirində iç mal verilişini izləyirsiniz. Xalqın kanalında və gerçəklərin ünvanındasınız. Gerçəkləri eşitmək hər kəsin haqqıdır. Bu artıq bizim devrimiz halına gəldi. Əgər siz də hər kəsin gerçəkləri eşitməsində müsbət tövbə vermək istəyirsinizsə, elə bu andaca videonu bəyənin. Ən önəmlisi isə verilişimizi sonuna can izləyin. Ricamız budur sizdən. Studiyada Arzu Sayadoğludur. Gəlin görək iç malın bugünkü nişangahına kimlər və nələr tuş gəlib. Son vaxtlarda ölkəmizdə ilginç olaylar olur. 5 ilə yaxın ölkənin baş prokurorluq görəvi həvalə edilən və sonralar bir neçə ölkədə səfir kimi strateji kreslolarda əyləşdirilən nəfəri ya hakimiyyəti bir andaca diplomat postundan geri çağırtdıraraq Bakıda qollarını qandallatdırır və dəmir barmaqlıqlar arxasına göndərir. Bir tərəfdən yazıçı Kəramət Böyükçöl evində polislər tərəfindən saxlanılır və ardından tənqidlərdən sonra sərbəst buraxılır. Digər tərəfdən Avropanın sonuncu qəddar diktatorlarından olan Lukaşenko zəbt etdiyi hakimiyyətdən xalqın hüquqi gücü ilə devrilmənin son günlərini yaşayır. Artıq 26 ildir ayrılmaq istəmədiyi kreslosundan, xalqın meydanlardakı titrəyişindən sonra sapdan yapışarcasına barmaqlarının ucu ilə sallanıqlı qalır Lukaşenko. Ayrıca elə bu hakimiyyətin yönətimdə bulunduğu günlərdə ölkəmizdə alov güllələrində erməni bayrağı dalğalandırılır. Bəli, bəli, erməni bayrağı. Təəccüblənənləriniz olmayacaq sanıram. Ermənilərə qaz verən məmurlardan erməni pərəstlik sevdası qəribə gəlməz sizə sanıram. Xəbəriniz olsun ki, geridə qalmış deyilən Afrika belə Malinin prezidenti, yəni Afrikada üsyanlardan sonra vəzifəsindən istifa verir. Bizdə isə siyasi fantomasların seçki qutusundakı məlum məzəkeş pənahı məhkəmədə etiraf edildiyi kimi 500 min rüşvət verib almaqda görülür. Siyasəti millətin mənfəəti üçün deyil, Kremlinin çıxarları üçün yerinə yetirən bir sıra məmurcuqlar vətənə xəyanət üçün nə lazımdırsa edirlər. Rusiya Bakıya hərbi gəmlərini göndərir. İllərdir Azərbaycan müstəqil dövlətdir, müstəqil siyasət yürüdür. Nağıllarını tirajlayan iqtidar isə gələn Rus hərbi gəmlərini gül çiçək və toy büsatla qarşılayır. Qarşılarında rəqqasə oynadırlar, çünki mayası Moskva kabinetlərindəki siyasi imperialist caynaqlardan bəslənən bir iqtidarımız var. Moskvadakı Rus siyasət zabitlərinin Azərbaycan politikasını ayarlayıb yön vermə şəhvətlərinin qarşısında dayanacaq gücün Azərbaycan xalqı olacağını vodka düşkünü Rus rütbəlilərinin yaxşıca anlaması gərəkdir, sanıram. Kanal 12 izləyirsiniz. Studiyada Arzu Sayadoğludur. Dəstək verib videonun altına fikirlərinizi yazaraq daha çox insanın gerçəkləri eşitməsində müsbət tövbə verə bilərsiniz, dəyərli izləyicilər. Son günlərdə məlum oldu ki, səhiyyəsi xəstə durumuna salınan ölkənin və təbibsiz xalqın təbibi ola bilməyən bu qurum, sən demə, xalqı aldadaraq pulumuzu alıb saxta test nəticələri açıqlayıb və sonra bu gerçək üzə çıxdıqda bu cinayətlə bağlı hökumətin sözçüləri açıqlama verməyə məcbur qalırlar. Təkcə bunlarmı? Əlbəttə yox. Dövlət başçısı tərəfindən icra başçısı təyin edilən Ceyhun Cəfərov külli miqdarda rüşvət, vəzifədən sui-istifadə ittihamları ilə qandallanaraq zindanlara atılır. Hökumət yandaş xəbər portallarına bir andaca baş nazirin keçmiş müavininin həbs edilməsi xəbərlərini tirajlatdırır. Güman ki, içərdəki məmurlara və onunla əlaqə keçmək istəyən bütün məmurlara medianın dili ilə sizi həbs edərik mesajlarını ötürmüş olurlar bununla da. Bəlkə elə bu xəbəri düzgün oxumağın və arxa pərdədə məna bağlantısını axtarmağın bir bağlantısı Elmar Məmmədyarovun ölkədən çıxışına stop qoyulması yazılarına da əlaqə qura bilərik. Daha betəri isə Amerikanın Global Financial Integrity Araşdırma Təşkilatının hesablamalarına görə 2004-2013-cü illərdə hər il qeyri-legal yollarla Azərbaycandan orta hesabla 9 milyard dollar çıxarılıb. 9 milyard dollar.
Təkcə bir təşkilatın üzə çıxardığı rəqəmdir bu. Qeyri-qanuni daşınan milyardlar və digər tərəfdə tibbi sığorta üçün pul tapılmayan Azərbaycan. Uşaq pulu verilmir, 190 manatla yaşamağa məhkum buraxılır xalq. Təqaüdə 63 yaşında çıxmağa belə imkan vermirlər. İşsiz qalan dəyərləndirməsi ilə xalqımız kölə kimi öz ölkəsində əsir kimi yaşadılır. Ancaq özləri büdcənin pullarını bax beləcə milyard-milyard talan edirlər. İllərdir Rus dəyirmanına neft mayesi tökən siyasi iqtidarımız bu millətin Kremlinin vəhşi caynaqlarında əsir götürülməsində məsuliyyət sahibidir. O Kreml ki, bu vətənimizin dincliyini pozan, övladlarını şəhid edən, başımıza bəla olan imperial qan tökücü siyasətin memarıdır. Qırmızı binanın imperial kölgəsindən kremlənən hakimiyyətimiz onlara hoşt, xalqa isə baş üstə deməkdənsə tam tərsini edir. Beləcə, sahibləndiyi hakimiyyətə təyinatını xalqından deyil, Moskvadan alan iqtidarın yandaş mediası vasitəsilə müstəqil siyasət yürütməsi isə içəri hesablanmış başaldıcı nağıllardan başqa bir şey deyil, əlbəttə. Digər başaldıdan isə uşaq pulunun verilməsi düzgün deyil, deyən məlum qırmızı TV-dəki Dilavərin gədasının yaltaqlığıdır. Şakallığa başlayan bu mətbu şarlatan iqtidarın kuklası və muzlu marionetikası olmağa, uşaq pulunun verilməsi düzgün deyil, deməklə soyunmağa başlayır və millətin əleyhinə gedir, təbii ki. Halbuki ictimai fikir adamlarımız, yazarlarımız 100 il öncə yaltaqlığı deyil, gerçəklərin yolçusu olmağı təlqin edildi. Ucundadır dilimin, həqiqətin böyüyü. Nə qoydular deyəyim, nə kəstilər dilimi deyən Əli bəy Hüseynzadələr, Rəsulzadələr, Ömər Faiq Nimanzadələr yurdudur bu yurd. 21-ci yüzilliyin Azərbaycanında öz dili ilə 30 ildir şeyxəm, ancaq vicdanın nə olduğunu bilmirəm deyən baş dindara, Allahın adamına da baxın, sizi deyib gəlmişəm, ey mənim müsəlman qardaşlarım deyən Molla Nəsrəddinçi, Mirzə Cəlillərə və Ömər Faiq Nimanzadələrə də hələ 1905-ci ildə aldığı mətbəyəni qeyrət adı ilə dəyişdirib, içindəki mübarizə vulkanını yansıdan bu milli insanlara da baxın, yaşadığımız əsrdə Azərbaycan qızlarını Avropalılara peşkəş çəkib, otel otaqlarına göndərən mədəti, yəni dəstəyi Avropalılardan olan bu cür xain hakimiyyətə də və bunlar öz əksini tapmış, dərc edilmiş faktlardır. Geriyə dönərsək, jurnalistindən, icra başçısına, şeyx adlı baş dindarından, nazirinə, müəllimindən, həkiminəcən bu sistemin formalaşdırdığı bütün görəvlər, vəzifələr az və ya çox xalqın cibinə gedir, haqqına gedir, səsini, pulunu, ömrünü oğurluyur. Ey Azərbaycan xalqı, nələr görmədik ki bu ölkədə bir tərəfdən Azərbaycan, bizi aclıqdan xilas etdi deyən keçmiş Gürcüstan prezidentinin ifadəsi, digər tərəfdə isə öz ölkəsini ac buraxıb yadlara əl açan Azərbaycan hakimiyyəti var. Xəbərləri açırsan, hər gün bir neçə məmurların oğurluq villalarının, şirkətlərinin uzunca siyahlarının dərc edildiyi bir Azərbaycana oyanırıq hər gün. Hər gün daha bir intihar, daha bir boşanma, sərhəddə daha bir gənc balamızın xaincə erməni gülləsi ilə şəhid edilməsi, daha bir siyasi həbslər və s. Bu cür psixoloji travmaların və əziklik sindromunda dırnaq arası əhilləşdirilən toplum öz gerçəklərindən, torpaqlarından və haqqını tələb etməsindən uzaq salınır. Məmməd Araz misraları ilə desək, nə yatmısan qoca vulkan, səninləyəm. Ayağa dur Azərbaycan, səninləyəm, səndən qeyri biz hər şeyi bölə bildik, səndən qeyri biz hamımız ölə bildik. Bu şəhriyar haraydı, bu bəxtiyar haraydı, ayağa dur Azərbaycan, bunu bizə zaman deyir, məzarından baş qaldıran baban deyir, nər oğlu nər, səninləyəm, səninləyəm silah tutan, külünk tutan, yaba tutan, kösöy tutan, nişanlı ər, səninləyəm. Səninləyəm qız atası, hanı nərən, hanı səsin, hanı andın, yoxsa sən də yatmışlara, batmışlara, qeyrətini satmışlara xırdalandın? Gözünü sil, vətən oğlu, ayağa qalx, üfüqünə bir yaxşı bax, sərhəddinə bir yaxşı bax, sərhəddinin kəməndinə bir yaxşı bax, dur içindən qorxunu boğ, ölümünlə qalımını ayrı deylə.
Dur içindən qorxağı qov, dur özünü bozqur deyilə, səninləyəm yatmış vulkan, səninləyəm ayağa dur Azərbaycan, səninləyəm. Məlumunuz olsun ki, dünyanı lərziyə salan Livanda yaşanan dəhşətli atoma bənzər partlayışdan sonra Ermənistan bunu fürsət bilib, Livan ermənilərinin Qarabağa köçünü edir və bizim Xarici İşlər Nazirliyi adlandırılan qurum və ölkənin əsas cavabdehlərindən olan Başnazir Əsədov Əli tərəfindən bununla bağlı heç bir araşdırma, kəskin açıqlama bəyanatı edilmir. Xalqı idarə etməyə qalxışanlar torpaqlarımıza doldurulan erməni dığaları ilə bağlı cınqırlarını bilə çıxarmırlar. Sanki onların vecinə də deyil, rəzillik və suskunluqları ilə tükənmişlik sərgiləmiş olurlar. Axı, niyə vecilərin olsun ki, bu ölkədə deputat mandatını girova qoyan millət vəkili də gördük, şərab alveri edən rektor da. Bu təfəkkürlü insanları müəllim adlandırıb auditoriyanın önünə çıxarırlar. Üstəlik, rektor kreslosunda əyləşdirirlər. Bu azmış kimi milləti it sürüsü adlandıran millət vəkili də yap hakimiyyəti dönəmində baş verdi. Xalqa zibil, yəni atxod ifadəsi deyən deputatlar da oldu. Bu xalq nələr görmədi ki? Müğənnilikdən deputatlığa girişən, ahıl yaşlarında belə parlamentdən qopmayan və xalqın aldığı uşaq pullarını ləğv etdirən xanım deputatcıq etirazı ilə haqqını tələb edən kasıb xalqı qoyun sürüsü adlandıran, harada avara var, sosial şəbəkəyə yığışıb, giz-giz yazır deyən partiya sədri də və Facebookda olanların hamısı avara adamdır deyən millət vəkilciyi də bu ölkədə prezident olmaq istəyən canlı yayımda xalqın gözləri qarşısında digər prezidentliyə namizəd olan Axsaqqalın başına ədəbsizcəsinə şüşə fırladan axmaqları da gördü bu xalq. Nələr görmədi ki? Seçkini tamaşaya, xalqın ekranını isə öz nifrətini püskürməyə, səhnəyə çevirən iqtidardan başqa nə gözləməyik ki? Başqa, tamaşa demişkən, Azərbaycanı qədim Yunanistana çeviriblər. Çörək və tamaşanı xatırlayanlar nə demək istədiyimi anlayacaqlar. Verilişimiz yekunlaşmaq üzrədir, dəyərli izləyicilər. İqtidarın xalqın qəzəbini öz dərisində hiss edəcəyi günə az qalıb, əminəm. Gədalardan, şakallardan təmizləməliyik bu məmləkəti. Qarımış, qartımış rüşvət güruhu saatları mağara təfəkküründə qalmış qoqqulullardan qurtularaq siyasi həşəratları və yaltaq məxluqlarını rədd etməli və sarayın hər tapşırığına ələm yerlənişi kimi baş sirkələyənləri azıdıb, xalqın iradəsini təcəlli etdirən milli insanlarımızı oturtmalıyıq. Bu ölkənin xilası xalqımızın birliyindən, içimizdəki satqınlardan, qurtulmaqdan və qəlbi vətənə şəfqət hissləri ilə döyünənlərdən bərk yapışmaqdan keçir, sanıram. Özünüzü qoruyun, bacarın, salamat qalın.